Assalamu alaikum wa rahmatullah wa barakatuh. A'udhu billahi minash shaitanir rajim. Bismillahir rahmanir rahim. Alhamdulillah wa sana ila rabbil alameen. As-salatu wa salamu ala khayr khalqihi wa ashrafil anbiya'i wal mursaleen. Habibana wa habibi qulubana و شفیع الذنوبنا و حبیب اله العالمین ابو القاسم محمد اللهم صل علی محمد و آل محمد و آله الطیبین الطاهرین المعصومین و لعنت الله علی اعدائهم اجمعین من الآن الى قیام یوم الدین. Bugün Hicri Qəmər tarixi ilə müvafiqdir. İki ehtimaldan birinə ki, xanım Fatimə Zəhra Səlamullah Aleyhanın şəhadət günüdür. Bu münasibət ilə başda zamanənin sahibinə və o xanımın aşiqlərinə, tərəfdarlarına və ümumi müsəlmanlara təsliyyət ərz edirəm. Ümid edirəm ki, Allah təbarək və təala o xanımın dünyada inayətindən, qiyamətin günü şəfaətindən bizləri binəsubu məhrum eləməz. Amin. Allah gələcək günlərimizi xeyirli eləsin inşallah. Amin. Xanım Fatimə Zəhra Salamlı Leyhanın şəxsiyyəti və mübarək vücudu ta əzəldən dünya əhli üçün, xüsusilə müsəlmanlar üçün böyük bir nemət idi. Xanım Zəhra Salamlı Leyha nə sıradan bir xanım, nə sıradan bir şəxs dördü dünya üçün. Fövqəladə bir xüsusiyyətlərə sahibdir. Hətta ağlın belə dərk edə bilmədiyi bir hikmətə sahib bir xanımdır. Bu qədər müəmma və hikmət dolu bir şəxsin haqqında danışmaq həqiqətən çox çətindir və onun haqqını vermək, haqqını əda etmək bizim kimi sadə insanların sözünün, dilinin gücü deyil. Onu Allah tərif eləyir. Peyğəmbər tərif eləyir. Onun haqqında Əyyəmətər əleyhissəlamdan çox təəccüblü, insanı heyrətə gətirən hədislər var. Odur ki, mən ərz edirəm, onun şəxsiyyəti həqiqətən dərəcə illiyində və böyük bir məqamda yer tutub. Sadəcə adları haqqında xanım Zəhra Salamlı Leyhanın İmam-ı Sadiq əleyhissəlamın bəyanına görə 9 adı var Allah yanında. Buyurur, qalə Sadiq əleyhissəlam li Fatiməti tis'ətu əsma indəllahi əzzə və cəl.
Allah yanında Fatimə 9 ada sahibdir. Fatimə Hazreti Peyğəmbərin öz qızına verdiyi addır. Təbii ki, bu ad da digər Əhl-i Beyt əleyhissalama mənsub şəxslər kimin bu adda Allahın tövsiyəsi və təkidi ilə qoyulub. Amma Fatimədən başqa Allah 8 adda xanım Zəhra salamünaleyha üçün qeyd eləyib və bu adlarla xanım Zəhra salamünalehanın şəxsiyyəti məlum olur. Buyurur İmam-ı Sadiq əleyhissalam ki, o 9 ad Fatimədir, Siddiqədir, Mübarəkə, Tahirə, Zəkiyyə, Mərziyyə, Muhaddəsə və Zəhra. Xanım Zəhra salamünaleyhanın birinci adı Fatimə, son adı Zəhradır. Amma bu adların hamısını əhatə edək deyə 9 adın 9-u ilə xanım Zəhra salamünaleyhaya müraciət olunsun deyə bir ilk adın əvvəldən sonuncu adınla bir yerdə zikr olunur ki 9 adın hamısı əhatə olunsun. Olur Fatimətə Zəhra. Amma bu iki adın ortasında da 7 adı var. Mən istəyirəm o ad haqqında xüsusilə ən azından biri haqqında. Çünki hər bir adının çox geniş bir təfsirə ehtiyacı var. Bax, bu qədər böyük dəyərə sahib bir şəxsiyyət olub. Mübarəkə adı haqqında bir xüsusa rast gəldim ki, dedim bunun haqqında mən nə danışacağım? Həzrəti İsa ibn Məryəm, Həzrəti Məsih əleyhissalam dövründə Allah təbari və teala Həzrəti İsa əleyhissalama sonuncu peyğəmbəri tanıtdıranda buyurdu ki, bu şəxs mübarəkədəndir. Kimə və harda nə vaxt tanıtdırıblar? Dedi, bir gündə hətta təhrif olsa belə adı İncildə var olan Əhmədin gəlişi haqqında Allah İsa ibn Məryəmə xəbər verəndə mübarəkəni xüsusi qeyd edib. Yəni, o zaman belə xanım Zəhra salamünaleyhanın adı Allah təbari və təalanın buyruqlarında peyğəmbərlərlə olan söhbətlərində keçir. Fətəmə sözü, əgər biz Fatimə sözünün üstündə, adın üstündə deyənsək, Fatimə, Fətəmə feilindən, Fətəmə sözündən götürülüb ki, ayırmağa deyərlər, kəsməyə deyərlər. Ərəb uşağı süddən kəsəndə deyir Fətəməl vələd. Yəni, uşaq süddən ayrıldı. Xanım Fatimə-i Zəhra salamünaleyhanın sözünün mənası ayırmaqdır, kəsməkdir. Soruşurlar İmam-ı Sadiq əleyhissalamdan və digər imamlardan da bir rivayətlər var ki, niyə Fatiməyə Fatimə deyilir? Fatimə neydən ayrılır və yaxud nəyə ayrılır? Buyurur, ona görə Fatimə Fatimədir ki, Fatimə salamünaleyha cəhlidən və kibirdən və alçaqlıqdan uzaqdır. Allah onu o sifətlərdən ayırır. Bütün
pisliklər, xoşa gəlməz hərəkətlər, əxlaqsızlıqlar, bütün bu sifətlər məsumlarda olmadığı kimi xanım Fatimə Zəhra s.ə.v-ni Allah təbarək və təala bu sifətlərdən ayırıb eləyib Fatimə. Eyni zamanda başqa bir ayrılma da xanım Fatimə Zəhra s.ə.v-nin adında mövcuddur ki, İmam Rıza əleyhissalam hədisində buyurur: "Ənə əbai", o da atalarından nəql eləyir. "Qalə Rəsulullah sallallahu aleyhi və aleyhi və səlləm", İmam Rıza əleyhissalam buyurur ki, mən atalarımdan eşitmişəm ki, Peyğəmbər buyurdu: "Ya Fatimə, ətədrinə ləm summiyyəti Fatimə?" Ya Fatimə, bilirsən sənə Allah niyə Fatimə deyir? Niyə sən Fatimə adlanmışsan? Qalə Ali əleyhissalam, Həzrət Əli çox maraqlı gəlir Həzrət Əliyə. Buyurur: "Limə summiyyət ya Rəsuləllah?" Niyə Fatiməyə Fatimə deyirlər? Buyurdu: "Li'annəhə futimət hiyə və şiətihə minənnar." Çünki Fatimə öz şiələrini və tərəfdarını cəhənnəmin odundan ayırana deyərlər. Ona görə Allah ona Fatimə ləqəbi verib. Ki xanım Fatimə Zəhra qiyamətin və məhşərin xanımıdır. Ən böyük şafiilərindən biridir. Onu ilə təvəssül eləyəndə, onu zikr eləyəndə bu xüsusa xüsusi diqqət eləmək lazımdır. O ətəkdən möhkəm yapışmaq lazımdır. Xanım Fatimə Zəhra s.ə.v-nin bu mənziləti var qiyamətin günü. Allah Fatimənin sözündən keçməz. Allahın yanında bu qədər böyük məqamı var. Bir də xanım Zəhra bütün möminlərin anasıdır. Və o öz övladlarının cəhənnəm odunda yanmağına razı olmaz. Bu xüsus həqiqətən bizim üçün böyük bir fürsət və neymətdir. Və bugünkü günlər xatirinə Allah təbari və təaladan duamız budur ki, Allah bizim üçün xanım Zəhra salamlı leyhanı qiyamətin günündə şafi qərar versin inşallah. Buyurur İmam-ı Sadiq əleyhissalam: "İnna ənzəlnahu fi leylətil qədr." Allah təbari və təala Qur'an-ı Kerimində buyurur ki, biz Qədir gecəsində Qur'anı nazil etmişik. Buyurur: "Əl-leylə Fatimə və ləqədr Allah." Deyir, bu ayənin mənası budur ki, o ikidir Qədir gecəsində Allah Qur'anı nazil eləyib. Qədir gecəsində Qur'an nazil olmağın mənası budur ki, o gecə özü Fatimədir. Gecədən məqsəd Fatimədir. Qədirdən məqsəd buyurur Allahın özüdür. Gecədən məqsəd Fatimədir. Qədirdən məqsəd Allah təbarək və təala özüdür. Buyurur Həzrəti Peyğəmbər: "Ya Fatimə, şəqqəllahu ləki ya Fatimə." Allah sənin üçün öz adından ayırıb. Buyurur: "Əsmaən min əsmai", bir ad ayırıb özü üçün ki, öz adındandır. Allah sənə elə bir ad verib ki, o ad öz adındandır. "Fəhüvəl fatir", o özü fatirdir.
Fətərə səmavatı vəl ərz. O özü fatirdi və əntə Fatimə, sənə də Fatimə deyil. Allah sənə buyurur, öz adından qoyub. Əhl-i Beyt əleyhissalamın hamısının adı Allah təbarək və təalanın adından götür. Əgər Fatiməyə fatirdəndirsə, Əli də əladandır, Həsən də Muhsindəndir, İmam Hüseyn də Qədiməl Ehsandandır. Bütün bu adların hamısı Allah təbarək və təalanın özünə məxsus adlardır, öz sevdiyi bəndələrini qoyub ki, onlardan bir də xanım Fatimə Zəhra səlamun əleyhədir. Ümid edirik ki, Allah təbarə və təala bu əyyam-ı Fatimədə qəlbi Əhl-i Beyt əleyhissalamdan döyünən möminlərin üzərində xanım Zəhra salamlı leyhanın inayətin əksik etməz inşallah. Və bu naqabil zikirləri ki, Zəhra xanım haqqında biz edirik, balası, övladı, zamanımızın sahibinin nəzərində xüsusi qeyd olunar. Bismillahirrahmanirrahim. İnna a'taynakal kavthar fasalli li rabbika vanhar inna shani'aka huval abtar. Bismillahirrahmanirrahim. Elhamdülillah rabbil alamin. Essalatu vesselam ala rasulillahil amin ve ala amiril mu'minin ve ala al-Hasan ve al-Husayn ve Ali ibn al-Husayn ve Muhammed ibn Ali ve Cafer Cafer ibn Muhammed ve Musa ibn Cafer ve Ali ibn Musa ve Muhammed ibn Ali ve Ali ibn Muhammed ve Hasan ibn Ali ve Hüccet el Qaim el Mehdi. Allahumma salli ala Muhammed ve Ali Muhammed. Usikum ve nefsi bi takvallah. Ben sizi ve üzmü ilahi takvaya riayet etmeyi tövsiye ederim. Bu əyyam-ı Fatimədə təbii ki, bir neçə tövsiyəmiz də var ki, fürsətdən istifadə edib istəyirəm bunları qardaşların nəzərinə çatırım. Təbii ki, bunların hamısını qardaşlar çox gözəl bilirlər. Amma bir daha bu qeydlərdə, bu təkrarlarda xeyir var. Xanım Fatimə Zəhra salamun əleyhə pislikləri insanlardan ayırandı. Pisliklərdən insanlara ayrandı. Xanım Fatimə Zəhra salamun əleyhə tərəfdarlarını oddan ayrandı. Amma müsəlmanları bir-birindən ayran deyil. Xanım Zəhra salamun əleyhə İslam dünyasının müsəlmanların ortaq dəyərlərindən biridir və bəlkə də ən əhəmiyyətlisidir. Çünki xanım Fatimə Zəhra salamun əleyhəyə məhəbbəti olmayan müsəlmanın İslamda və imanında İslamında və imanında şübhə var. Heç kim xanım Zəhra salamun əleyhə haqqında lazımsız söz danışmaz. Çünki hamı bilir ki, xanım Fatimə Zəhra Peyğəmbərin və Allahın yanında kimdir? Bir şəxsi ki, Allah onun qəzəbi ilə qəzəblənər, onun sevinci ilə sevinərsə, hətta Peyğəmbəri belə onun qəzəbi ilə qəzəblənər və sevinci ilə sevinərsə, bir şəxsi ki, Allah onun düşməni ilə düşmən dostu ilə dostusa, Peyğəmbəri də onun düşmən dostu ilə dostusa, bunun İslam dünyasında, İslam cəmiyyətində yeri bəllidir. Artıq bunun barəsində artıq sözə ehtiyac duyulmaz. Amma tarixdə baş vermiş, hər hansı bir cinayətin bugünkü müsəlmanlar üzərində müzakirə etmək və düşmənin dəyirmanına su tökmək, İslam dünyası üçün çox böyük fəlakətlər, çox böyük lazımsız hadisələr ortaya çıxarır. Siz baxmayın, bəziləri İngilisin fətvası ilə onlara şiyəlik eləyirlər. Siz baxmayın, bəziləri Amerikanın fətvası ilə onlara sünnülük eləyirlər. İstəyir İngilisin şiəsi, istəyir Amerikanın sünnüsünün İslam cəmiyyətinə ancaq zərəri ola bilər. Bu gün İslam cəmiyyətinin hər kəsimi bir-birinin dəyərlərinə, ortaq dəyərlərinə hörmətlə yanaşmalı və insanlarla insani münasibət qurmalıdır.
Biz Mövlamız Həzrət Əli ibn Əbi Talib əleyhissalamın yolundan dərs götürməli və onu özümüzə nümunə seçməliyik. Həzrət Əli ibn Əbi Talib əleyhissalamın gözü önündə yaşanan hadisələr, onun evində o baş verən hadisə, ən böyük zərbə, ən böyük yara deyən o şəxs yenə də İslamın vəhdəti, müsəlmanların birliyi üçün hər şeyə səbr elədi. Ömrünün sonuna qədər heç vaxt xanım Zəhra sallallahu əleyhə və səlləm-in qisasında onun qatillərinin, onun cinayətində baş verən hadisəni cəmiyyət arasında müzakirə edib təfriqəyə yol vermədi. Hətta sizə deyim ki, bu haqda Həzrət Əli ibn Əbi Talib əleyhissalama dəfələrlə qıcıqlandırıcı sözlər belə deyilirdi. Bir tarixi faktı unutmayaq ki, Həzrət Əli ibn Əbi Talib əleyhissalam hakimiyyətə gələndə onun tərəfdarlarının əksəriyyəti, demək olar ki, hamısı Həzrət Əlidən qabaq olan xəlifənin tərəfdarları idilər. Bir neçə nəfər var idi ki, çox az sayda insanlar var idilər, Həzrət Əli ilə münasibətləri var idi, Həzrət Əli əleyhissalam sevirdilər, ondan qabaqki xəlifələrə nifrət edirdilər, onların da sayı çox-çox az idi. Yəni, barmaqla və bugünləri də adla sayıla biləcək qədər az idilər. Amma minlərlə qoşun Həzrət Əli ibn Əbi Talib əleyhissalamın arxasında qılınc çalıb, Maviyyə, ondan sonra Cəməldə o üsyan qaldıranlara və xəvaricə qarşı vuruşanların əksəriyyəti demək olar ki, tamamı Həzrət Əlidən qabaqki xəlifələrin ətrafında olan insanlardılar və onları hörmət edən insanlar idilər. Belə bir məqamda Maviyyə bir məktub yazmışdı Həzrət Əliyə. Xatırlatmışdı özündən qabaqki xüsusi iki xəlifəni. İstəyirdi Həzrət Əli də buna o barədə bir sərt cavab yazsın və müsəlmanlar arasında bunu yaysın Həzrət Əlinin ətrafından o qoşun iki toplanıblar Həzrət Əlinin ətrafına onları dağıtsın. Amma Həzrət Əli əleyhissalam çox gözəl və məntiqli şəkildə ona məktubuna cavab verir. Bu tarixi faktdır. Bunu yəni əgər bilmiriksə öyrənək ki, Həzrət Əlinin ətrafındakı olan şəxslər kimlər idi? Kimlər getdilər Maviyyə ilə üz-üzə dayandılar, vuruşdular? Kimlər getdilər Xəvaricdən vuruşdular, Cəməldə vuruşdular? Məgər onların hamısı o ətrafında olan şəxslərin hamısı Həzrət Əli əleyhissalamın sırf tərəfdarları idi, ondan başqasını sevmirdilər, xeyr. Onlar qabaqki xəlifələrin hamısına məhəbbət bəsləyən insanlar idilər, eyni zamanda Həzrət Əlini də çox sevirdilər və xəlifə kimi ona biət etmişdilər, qəbul eləmişdilər. Bizim tariximizdə bu cür şəxslər çoxdur. Mən sizə Kərbəla hadisəsindən orada olan o mübarək şəhidlərdən bir neçəsini hətta misal çəkə bilərəm ki, Züheyr ki, hamının adı məşhurdur, hamı bilir Kərbəlanın nümunəvi şəhidlərində, təbii ki, Kərbəlanın bütün şəhidləri biz üçün mübarəkdir, amma Züheyr məşhurlardandır, hamı bilir Züheyr necə qəhrəmanlıq göstərib, hansı sözləri İmam Hüseyn əleyhissalamın ətrafında dayanıb və Züheyr nələrdən keçib gəlib Kərbəlaya. Züheyr çox böyük var dövlətini qoydu xanımın ixtiyarında və təlaqın verdi, gəldi İmam Hüseyn əleyhissalamın yanında durdu. O Züheyr özü bir Osman ibn Əffanın aşiqlərindəndir. Zamanında da Osman ibn Əffanın ətrafında olan adam olub. Ömrünün sonuna can, Kərbəlaya can da Osman ibn Əffan onun dilindən düşmədi. Hətta Züheyr Osman ibn Əffanın qətlindən sonra qılıncını qoydu yerə, dedi, bundan sonra mən bir də müsəlmanlar öz aralarında olan müharibəyə getməyəcəm. Züheyr bu şəxsdir. Hür ki, Kərbəlanın ehtimalən ilk şəhidlərindən biridir. O da Osman ibn Əffanın ətrafında olan ən yaxın adamlarından biridir. Amma bunlar gəldilər, Kərbəlada şəhid oldular. Bunları bu Kərbəlaya getirən xüsus bizim imamlarımızın insanlara insan kimi davranışıdır. Siffeynə o xəlifələrin tərəfdarları. Səbəb Həzrət Əli əleyhissalamın cəmiyyətdəki roludur. Yəni bizlər
bunu dərk eləyək, başa düşək. Əhl-Beyt əleyhissalamın haqqının da, qanının da xilaskarı və intiqam alanı var. Onun məsum övladının boynunda onun intiqamı və haqqı var. Bugün isə biz cəmiyyətdə hər hansı bir şəkildə bu cəmiyyətin birliyi üçün çalışıb düşmənin dəyirmanına su tökmək olmaz. İnanın ki, əgər sizə biriləri, siz niyə xanım Zəhranın haqqından keçirsiniz, bu şeylərə göz yumursuz deyilsə, bunlar sizin xeyrinizə danışmırlar. İngilisin neyinə lazımdır xanım Zəhranı kim şəhid edib, onun qatili kimdir, mənim vəzifəm nədir? Ona lazım olan sən bir günləri bir başqasını təkfir elə, onun müqəddəsatına lənət deyib, onun müqəddəsatını təhqir et və İslam cəmiyyət arasında birliyi pozmaqdır. O bunun üçün çalışır. Yoxsa ona nə qalıb xanım Fatimə Zəhradan və yaxud başqalarından? Və yaxud o İngilisin və digərlərinin, siyanist düşüncəli qüvvələrin və onların nəzarətində olan güya İslami qrupların büyünləri, müsəlmanlar arasında bu təfriqəni yaratmaqdan məqsədləri bəllidir. Onlar istəyirlər, İslami müsəlmanları bir-birlərinə üstünə salsınlar, təfriqə yaratsınlar, ayrılıq salsınlar. Amma bizim üçün xanım Zəhra salamu aleyha birləşdirici və müsəlmanlar arasında vəhdət yaradan bəlkə də ən gözəl ortaq dəyərdir. Biz bundan istifadə eləməliyik. Xanım Zəhraya olan məhəbbəti insanların, bunu cəlb eləməliyik insanlara. Təbii ki, məntiqlə, dəlillə, sübutu ilə xanım Zəhra salamun əleyhanın məqamını da insanlara çatdırmaq kimi bir vəzifəmiz var. Amma heç kimi incitmədən, kimisə yaralamadan, kimisə təhqir etmədən bu işlər görülür və bu işlərin nəticəsi də müsbət alınır. Amma hələ heç nədən xəbəri olmayan, bu günləri birinin ağzından bir söz eşidən, küçədə düşüb insanların içində bu sözləri danışanlar bilsinlər ki, İslama, cəmiyyətimizə və bizə çox böyük zərər vururlar. Onların bizə heç bir xeyri yoxdur. O sözlərin heç bir xeyri yoxdur. Nə bir nəfər bizim lənətimizlə cəhənnəmə girməyəcək, nə bir nəfər bizim rəhmətimizlə cənnətə girməyəcək. Allahın təqdirində cənnət əhli cənnətdədir, cəhənnəm əhli cəhənnəmdədir. Biz ancaq öz ətrafımız haqqında rəhmət oxuya bilərik ki, Allah onları günahını bağışlasın. Əhl-Beyt əleyhissalamın şəxs qatilləri və yaxud dostları barəsində bizim danışdıqlarımız sadəcə olaraq cəmiyyətdə bir gün qıcıqlandırıcı xüsuslar yaradar. Bunun haqqında mütləq düşünməli və bunu dərk eləməliyik inşallah ki, bu xüsuslardan biz uzaq olaq. Allah təbarik və təala cəmiyyətimizin vəhdətini, birliyini əlimizdən almasın inşallah. Allah təbarik və təala İslam və müsəlmanları bir-birinə rəuf mehriban etsin. İslam və müsəlmanları Allah təbarik və təala izzətini artırsın. Əhl-i Beyt əleyhissalama, Qurana və bu məktəbə olan mərifətini bərəkət versin inşallah. Allah təbarik və təala bu yolda əziyyət çəkən zəhmətə olanlar, bu yolda öz əlindən gələni çalışıb, bu cəmiyyətin birliyi üçün əlindən gələni edənlərə Allah təbarik və təala müvəffəq eləsin və onları inşallah bu cəmiyyətin üstündən əksik etməsin. Bismillahirrahmanirrahim. Qul huvəllahu əhəd. Allahu səməd. Ləm yəlid və ləm yuləd və ləm yəkullahu kufuvən əhəd.